Gəncə şəhər Baş Polis İdarəsi 2-ci Polis Şöbəsinə şəhər sakinləri 1967-ci il təvəllüdlü Rəsmiyyə Bəndəliyevanın sol qolun diz nahiyəsinin kəsilmiş yarası və 1962-ci il təvəllüdlü Məhəmməd Musayevin sol çiyin nahiyəsinin kəsilmiş yarası alaraq xəstəxanaya yerləşdirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən Bəndəliyevanın keçmiş həyat yoldaşı 1966-cı il təvəllüdlü German Qocayev saxlanılıb. İlkin araşdırmalar zamanı məlum olub ki, German Qocayev keçmiş həyat yoldaşı Rəsmiyyə Bəndəliyeva ilə şəxsi münasibətlər zəminində mübahisə etmiş, ona bıçaqla xəsarət yetirmiş. Bu zaman onları aralamaq istəyən Məhəmməd Musayevi də bıçaqla yaralayıb. Şübhəli şəxs istintaqa təhvil verilib, faktla bağlı araşdırmalar davam etdirilir.